Ey iman gətirənlər. Müəyyən bir müddətədək bir-birinizə borc verdikdə onu yazın. Goy bunu aranızda bir katib ədalətlə qeyd eləsin. Katib Allahın onu öyrətdiyi kimi yazmaqdan boyun qaçırmamalıdır. Goy o yazsın, borc alan da götürdüyü borcun miqdarını yazdırsın. Rəbbi olan Allahdan qorxsun və borcdan heçnə əskiltməsin. Əgər borc alan ağıldan zəif və ya acizdirsə və yaxud özü yazdırmağa qadir deyilsə, qoy onun etibarlı yaxın adamı borcu ədalətlə yazdırsın. Aranızdakı kişilərdən 2 nəfəri şahid tutun. Əgər 2 kişi olmazsa, razı olduğunuz şahidlərdən bir kişi və 2 qadını şahid tutun ki, qadınlardan biri unutduqda o birisi onun yadına salsın. Şahidlər şahidlik etməyə çağırıldıqda boyun qaçırmasınlar. Azdolsa, çoxdolsa həmin məbləği və onun vaxtını yazmaqdan usanmayın. Bu Allah yanında daha ədalətli, şahidli üçün daha düzgün və şübhəyə düşməməyiniz üçün daha münasibdir. Yalnız aranızda gedən nağ ticarət istisnadır. Bunu yazmamağınız isə sizin üçün günah deyil al ver etdikdə şahid tutun amma katibə və şahidə zərər verilməməlidir. Əgər zərər yetirsəniz, şübhəsiz ki bu sizin üçün günahdır. Allahdan qorxun. Allah da sizi öylətsin. Allah hər şeyi bilir. Əgər səfərdə olsanız Və katib tapbasas, borc riyasına saxlanılması üçün cirov verin. Əgər sizlərdən biri digərinə etibar edibsə, qoy etibar olunmuş kimsə ona verilmiş borcu qaytarsın və Rəbbi olan Allahdan qorxsun. Şahidliyi gizlətməyin. Kim onu gizlədirsə, şübhəsiz ki, qalbi günahkardır. Allah nə etdiklərinizi bilir.